mı uşaqlar? Sağ! Xeyirləşin. Uşaqlar, sizə keçən dərs Vətənim Azərbaycandır mövzusunda ev tapşırığı vermişdim. Eldar, səndən başlayaq. Doğulub böyüdüyümüz, üzərində yaşadığımız torpaqlar vətəndir. O, babalarımızın yadigarı, əmanəti və göz bəbəyimizdir. Biz ona qayğı göstərməliyik, hörmətlə yanaşmalıyıq. Canımız kimi qorumalıyıq, anamız kimi sevməliyik. Keşmikeşli tarix yaşayan Azərbaycan nəhayət ki, bütövdür. Gələcək nəsillərə zəngin miras ötürmək hər birimizin vətəndaş borcudur. 7 fevral gələcəyin üçün səs verin.